Salam dostlar, mən Cavidan Orucov və kanalıma xoş gəldiniz. Əvvəlcə demək istəyirəm, bir həftə ərzində əgər bu videoya 5000 like gəlsə, növbəti video 10 dəqiqə olacaq. Və like edib şərh yazıb abunə olmağı heç unutmayın. Videoya başladıq. Həyat sürprizlərlə doludur və onu düzgün yaşamaq lazımdır. Tay bu qıllı burun gicdıllaq kimi yox. Cavidan Orucovdan Mırtfilm təqdim eləyir. Arzu tut, ulduz başını asdıracaq. Ayğın altına sıçım, bir də ulduz saniyədə səklimi çək. Ağzına buynuzum, sənə lazım idi mi bu? Səklim partladacaq. Özü partladı. Dünya ostur-ostura dağılır. Həmisi məhsən nərin işidir? Ayana arana qaydıram dala. Qaldığımdan farsa 800 gəlir. Bu bir reallıqdır və burdan qaçış yoxdur. Meşə araq saqqal mənim. Mənim səzindən çıxan ayaq üstü sikərəm. Yoldaşaq saqqal. Deyiş alnımıza yazılıb. Güya də. Sevgisiz nətə yası yazan mən. Tədə qoqli vurmağı tərk edib qız sevməyə başlamışdım. Bu dünyanın etibarına soxum. Qadan alınma ilə vur ki, 5-ci sinifə yazdığım İmla yadıma tüsün, bu nə ilə qorxudan məmələrim durdu. Privet, cət quruşqası. Ya, ver, yol tapdın mı? Aşşaq tapdı. Qaqaonsuz da dünya dağılır, bir dən ağızını aldı. Saat edim yuxumu qarşıdırmısam. Sində şıdırıqlıyaq. Elədiyiniz hörmət amcıq kimidir. Nə qədər təmiz olsa da... Sidi isi gəlir. La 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 la. Ay amcıq istəsə heç bu qədər yağmaz göydə. Bəxtimizə riyaziyyat müəllimi dəqiq hesablayıb şıçıb. Darvin ağzına mənim bu tüklər içində itib batan amcıqım olsun. Nənə. Bədir insanı eyvandan əmələ gəlib. Ay soxundan qaçın qızə. Sənin taydaşçıq ananız kim? Ay deyəsən bura Ukraynadır. Aha, jariportda donbarıflar qaqa. 31 dayının məhləsinə xoş gəlibsiz. Hər gün sağ elə məşq eləyir. Qız deyən yanır, çox uğraş işidir. Nə kömək lazım olsa deyin. İndi qan don dilimə taxıb götürəməcəm. Ay sənin milyoner götünə mənim kasıb sikim olsun. Eskidir mehrabı uza göylədin, eskisiz bir sözlə dındığını yiyim. Bu da mənim sənə bir balda sürprizim. Siktir başımdan, cavan oğlan. Nə? Nə qəsə söz söyməyiniz var. Əl çək dedim. Ah, sən soyundur bu qədər gülərəm, təntiyib özüm mavilərsən. Bir dənə sağ sikilmiş rast gəlmədi, dəmə. Like edib, şərh yazıb, abunə olmağı unutmayın. Cavidan Orucovdan Mırtfilm davam eləyir.